Hər kəs salman Ayxan, bugün Ərsevdə kat sallı bir oyun tapmışam. İstəyirəm bu oyunu sizlə birlikdə oynayım. Video uzatmadan gəlin keçək videoya. Amma videoyu keçməmişdən əvvəl aşağıdan kanalıma abunə olub, bu videoma da like atmağı unutmayın. Al abunə olub, like atmaq pulsuz bir şey. Sadəcə abunə ol sözünə basırsınız, like-ını basırsınız. Bu qədər. Ooo, canlı yayım izləyirik hal-hazırda. TV-də canlı yayım gedir. Mutlu yıllar Ayxan. Ad günüm bugün deyil idi ki. Onun hədiyə mənim deyil. Ayrı Ayxanı çağırmaq lazımdır. Mənə bir hədiyə. Süper. Oo, nə süper bunun stiliz adı. Nə qəşəkdir. Yaxşı ki, mənim ad günümdə mən bir pişik olaraq bir arzum var idi. İstəyirdim bir maşınım olsun. Və sağ olsun, Arkanı gecələşdirdilər. Mutlu yıllar, yəni, bunu nəyə deyirlər bu türklər? Mutlu yıllar doğum günlə mi deyirlər, yoxsa mutlu yıllar? Yoxsa yeni ildə mi deyirlər? Yeni ildə deyirlər deyəsən. Mən birdən yeni ildə deməlidirlər. Buranı keç. Buranı keç, yəni canımı sıxdı. Canımı sıxdı, Nücə. Nücə pişikləri qarşılaşdırma vaxtı çatıbdır. Oo. Çox, yəni, belə deyim də sizlərə. Dəhşətli görüntülər gedir. Mən bu oyunu çətin bir oyun düşünürdüm. Yəni, çox easy deyə bu. Yəni, çox ekstrem bir şey düşünürdüm mən. Deyirdim ki, yəni, dəhşətli girəcəm, bunu oynamaq belə... Necə deyim sizə, dünya dışı bir şeydir da. Elə fikirləşirdim, o da gördüm, oyun çox azaldı. Bir şey deyək ki, şirin-şirin orada durur. Düzənləmək için dokun deyir. Bir deyək, mən dokunamaq ona, o niyə düzənlənmir? Hə, yəni, yenə gözləmək ekranları, yenə yəni dayanmaq filan. Neyse, mən də istəyirəm da, mənim də maşınımı böyük maşınlar kimi olsun. Xalxın maşını kimi olsun, xalxın uşağı, xalxın... Xalxın, yəni pişikləri kimi. Mən də istəyirəm qəşək maşınım olsun və bunu haradan seçirik, yaxşı. Nəysə, mücadilə eləyək. Bizim nəyimizə lazımdır? Bizim əsas odur gedir də, əsas odur vurur. Şeydir, maşın vurur yəni. Başladıq. Gözüm yoluram, baxa bilməyəcəm. Dəysə, öləcək. Oo, qarşı tərəfi, deyirəm də, Çindən keçdik qarşı tərəfin. Aha. Bu, amma bunun... Ooo, bu güclüdür, bu güclüdür dostum. Güclüdür, biz ağ bayraq qaldırdıq yəni. O çox güclüydü. Qarşısında lagunda falan var idi. Yəni, dəhşətli bir şey idi. Canlı olmasın, bəlkə bir 2 dəqiqədir bunu gözləyirəm ki, yəni... İştəsi də bilmirəm, niyə işləm yəni. Sıxıntısı nədir? Başladıq, görək niyə niyə bilirik, nələr taqa bilirik. Bu nədir? Aa, bunun yeni bir şeydir bu da. Göşək. Göşək, super, sevdim, mücadilə deyirəm və bunu probeliyə görək başımıza nə iş gəlir bu səfər, yəni düşünürəm ki, gücüyük bu səfər, super. Pişiklər yenə zibillikdə davi edirlər. Əla, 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 sevdim, sevdim, super. Bəyəxları gücü dediyimiz pişiyi kəsdik, yəni yox elədik, gücü dediyimiz pişiyin içindən keçdik. Bu küçələrin sahibi mənəm, yəni pişiyik də bizdə. Görək, birinci jokerdir, kedi balığıdır, gülbüz, nəsə yazıb ora. Ooo, yeni-yeni şeylər açdıq, yeni-yeni şeylər açdıq, mən bunları taxmaq istəyirəm, taxmaq istəyirəm. Yeni-yeni şeylər açdıq, çox güclü olacaq, xalxın pişikləri kimi, xalxın pişikləri kimi güclü olacaq. İndi yeni bu gəmiyə bənzər şeyi seçmək istəyirəm. Bunu necə seçirəm, yaxşı. Hə, belə seçirsən. Hə, anladım. Bunu taxdıq. Bunu məncə qarşı tərəfə qoysaq, yadaşınam, arxa tərəfdə dursun, yaxşı. Təkərlər lazımdır bizə. Bəyək ki, böyük təkərlər istəyirəm. Böyük təkərlər bura yerləşdirək. Bir dəqiqə. Elə bir dənə böyük təkərimiz var idi bizim. Ayrı böyük təkər yox idi. Nəsə, bir sıxıntı yoxdur. Qarşı tərəfə balaca bir təkər. Ya da arxaya balaca, qarşı tərəfə böyük bir təkər qoyaq. Belə dursun deyək hələ. Belə dur. Peredok dursun deyərə qoydum. Sonra bunu istəyirəm bura yerləşdirək. Bunu yerləşdirə bilmirik. Yerləşdirə bilmirik. Bu nə işə yarayır? Bunu da bura yerləşdirdik. Bunu istəyirəm ki, burada dursun. Yetərli güc yox deyir, nə deyir. Məncə bu kolonkan bir probir yetirək. Kolonka nə işə yarayır? Mənə inandırım, çox maraqlı gəldi o kolonka. Bu nədir? Niyə oraya girmir ki? Niyə keçmir ki oraya? Nəyəsə, nəyəsə.
bir mücadeləyə basaq və ya prov edək, görək gəmimiz nə işə yarayır, nələr bacaracaq bu yeni maşınımızla. Mən də bunu zəif bir şey gözləyirdim. Mükəmməl imiş ki. Əla. Əla. Qarşı tərəfindən demək olar eyni də burada. Görək hansımız qalib gələcək. Kedi balığını uduram. Əla. Mənim gəmim səninkindən yekədir. Jokeri də udacaq və ehtimal. Jokerin içindən keçəcəm. Keçəcəm içindən jokerim. Əla, super. Super. Yəni, heç bu qədər gözləmirdim, mükəmməl oldu. Çox bəyəndim. Belə yerlər falan çəkdilər. Oyun içindən yeri falan yerləşir. Maraqlı görürük. Görə indi nə edirik? Daha belə də göstərir. Hey sən, kanalıma abunə olmadınsa like atıb və kanalıma da abunə olmağı unutma. Bunlar eləmək çox asandır. Yəni, onu deyir sadəcə bu. Nədir burada bossdur, bu nədir? Bossdur deyəsən. Deyəsən boss falan öldürəcək. Amma inanmıram boss öldürək. Çünki heç inanasım gəlmiş bu oyunda boss olsun. Gəl görək burada bir nə dəyişdik edə bilirik. Yəni. Nə dəyişdik edə bilərik ki? Onu mən niyə ora qoya bilmirəm? Hızlı dövüşdür nədir? Belə bir şey var. Nəysə, başlayıq hızlı dövüşümüzə. Hızlı dövüş edirik indi. Yəni deməyinə görə. Bu səfər mənim qalib. Qara pişik uddu. Pişiyimin gülüşünə baxın da. Ağzı bir belə açıldı. Tamam deyirəm. Məncə yəni maraqlıdır. Həqiqətən maraqlıdır. Oyun adamın, belə deyim də, bu tərz oyunlar adam vaxtını itirməyə yəni çox kömək edir. Adama ləzzət edir. Bir sözlə, qoy, otur, oyna, bax, belə də ləzzət eləsin adama. Həqiqətən bu da pis oyun deyil yəni. Yavaş-yavaş adam maşını gücləndirə eləyə, lap yəni maraqlı olar. Hələ pişiklər falan maraqlı gəlir adama. Nəysə dostlar, bu videomuzda bura qədər idi. Videomu bəyəndinizsə like atıb, kanalımıza da abunə olmağı unutmayın. Gələn videoda görüşmək üzrə. İndi isə bye bye.